Eşittim, təzə maşını almışsan mübarəkdir. 350 min. Necə də əlin gəlir ona yox, o qədər pul? Yox, kim deyir 350 min? Neçəyədir o maşın təzə 22-si? Kimdir de? Nicat demiş ola. Çünkü ben Nicat karşıladı. Səni Nicat. Nicat. Necə əlin gəlir 300? Sənə... Yox, alıq sənə olsun. Yox, o qədər pul necə əli gəlir? Ay Tacir müəllim. Zaur, bilirsən biz... Biz nə sonrası var? Qazanırıq. Mikrofona. Nə so 350 min maşına pul vermərəm. Ay susa, mən də vermərəm olsa. Sən verəsən? Mən yox. Nömrəsi də bax. Neçədir? Nicat. Aa, 77. Sonra 077. Allah hamının qazandı. Özü də öz adından da. Halal rüzisi ilə qazanıb. Mən həqiqətən bütün ayı, bütün ili əziyyətlə xalqımızı şen olsun. Niyə həyat yoldaşım var? Həyat yoldaşına yəqin biraz üstünə qoyardı. Yəni mən özüm qazanan qızam həqiqətən. Biləsən. Yəni bugün mənim həyat yoldaşım oldu, olmadı. Yəni o hər kəsin elə demək, ipucu vermə cəmaata. Bu dəqiqə söz söhbət yayılıb ki, Şəbnəm xanım ayrılıb, nə bilim də olsa olmasın. Demə o sözü oldu olmasın. Mən Şəbnəm xanım gildə qonaq olmuşam. Ha, 2 il burdan ondan qabaq? Yoxdur belə bir şey. Yox, elə 3 il ola. Yəni mən gördüyümü deyirəm. Mən də görmüşəm. Çox gözəl bir ailəsi var. 2 həftə bundan qabaq mən də görüntülü danışmışam. Yəni ailəsində huzur, çox gözəl. Vallahi, telli nə olmuş? Yalansının şahidi yanında olar. Bilirsən, bir onu demək istəyirəm ki, sənə hər şey halaldır. İnsan, insan. Əziyyət çəkirsə onun hər şey olacaq. Sənə hər şey halaldır. Hər şey olacaq. Ağdır, qaradır. Ağ, mən ağ rəng sevirəm. Heç sevmirəm ağ rəngi. Yox, valla, ağ sevirəm. Bu dəqiqə görüntüləri təqdim eləyəcək. Söhbət hansı maşından gedir? Bahalı maşın. Bir söz deyim də. Buyurun. Niyə elə bu yoldan keçəndən, nə bilim, bu zapravka işlədəndən heç soruşmursunuz ki, nə qədər pulum var? Niyə zapravka? Zapravka da işləyən, nə gəzir efirdə? Müğənnilərdən soruşur. Ay qardaş, neçə ildə oxuyursan? Mən 1990-cı ildə. Ay, niyə yoxdur sənin o maşından? Çünki mən özüm istəmirəm axı. Niyə? Hər bir adam istəyər. Azərbaycanda bu dəqiqə ən bahalı maşın idarə edən bu xanımdır. Onu mənə padaq eləsələr istəyərəm, söhbət yox. Amma mən 350, niyə nə olasa o qədər dost-dostuna, qardaşına maşın var. Var, indiki zamanda. Niyə yoxdur ki? Mən eşitməmişəm, görməmişəm. Xeyr, o vaxtı Vidadi Bərdəli rəhmətliyə Rusiyadan gözəl bir Land Cruiser mənə hədiyyə eləmişdilər. Yəni bunu efirlərdə də danışdılar. Görüntünü göstərək. Hazırdısa. Bax, budur Şəbnəm xanımın avtomobili, təzə avtomobilidir. Çısı nədir? Soyadın? Şıtı tapa bilmədik, ona görə məcbur. Çı bilmirəm heç nədir, amma sı özüm. Yox, orada məsələ var. Yox, valla, məsələ belə olardı, ya hışı olardı, ya şıtı olardı Şəbnəm Tovuzlu. Ona görə olmadı. Aha, belə aldın nömrəni. Belə alındı, amma özüm içimdə bir istək qalıb dəyişəcəm. Toya görə, ümumiyyətlə, Şəbnəm xanım, toya gedəndə ümumiyyətlə maşına görə qiymət verirlərmi müğənniyə? Flan kəs flan maşından gəldi. Hə, zavr. Verirlər. Həqiqətən, bunu siz də bilirsiniz. Hər kəs bilir. Ona görə. Yəni, biz sənəçiyik, xalq bizi dəyərləndirib, xalq bizə o qazancı, o yeri, rəva görürsə, biz niyə də yaxşı olmayaq? Yəni, yaxşıya hər zaman insanların gözündə biz daha yaxşı görünməliyik. Dəstacir mənim, siz ona fikir vermirsiniz, elə şeyə. Bahalı ev eşik. Bürcümdən irəli gəlir. Yəni, hərənin öz bürcü var, hərənin öz xasiyyəti var. Ümumiyyətcə, şöhrət pərəst deyiləm. Deyiləm də, yəni, valla. Yəni ki, çox şeylər eləyə bilirəm, eləmirəm. Amma, yəni, mənə ki, kimsə mənim maşınıma görə qiymət verəcəksə... Heç dünəndən verməsin. Verməsin, heç mən onu istəmirəm. Mənim özümə görə mənə qiymət versinlər. Bilirsiniz, mən əvvəllərdə elə olub zaman-zaman heç maşınla yox, zamanında taksi ilə də toya getmişik. Bu normaldır. Metro ilə də getmişik. Hə, olubdur. Yəni, bugün biz əgər bir şərt o maşın deyil, başqa elə olub ki, mən rayon toylarına rentakar da şofer sürüb getmişim. Bəlkə bu da rentakarlıqdır. Ya, araşdıra bilərsən. Maşallah qazanır. Güya, sənin bilmədiyini... Qurt düşər. Sənin bilmədiyin bir şeyə qurt düşər. Hazırdır bu dostlar, Şəbnəm xanım. Çox ürəkli xanımdır. Yəni, qassa var. Yox, qassasad məsələsi deyil. Başqa bir oyundur. Hazırlayın dostlar onun. Tacir müəllim, ən çox nədən inciyirsiniz bu həyatda? Və yaxud da kimlə inciyirsiniz? Haqsızlıqdan.
Çox mu olur sizə qarşı? Niyə elə hər şey sizə qarşı olsun? Elə haqsızlıq əsas mənə qarşıdır da. Niyə? Ona görə ki, əgər söhbət musiqidən gedirsə, əgər söhbət sənətdən gedirsə. Elə həyatda. Yenə mənim heykəlim qoyulmalıydı indi. Amma bir gün musiqidən xəbəri olmayan insanlar... Məhəbbət müəllim Allah rəhmət eləsin. Yox, Məhəbbət müəllim. Məhəbbət müəllim deyirdi ki, elələri var ki, çıxır oxuyur, fısıldayır deyir. Rəhmətdə deyirdi, o necə fısıldamaqdır? Deyir, onu birdən kənar mən başa salaram sənə, necə fısıldamaqdır? Amma deyir, baxırsan ki, özünü aparır ki, bu qədər sənətim var, belə elə, amma ortada elə bir şey yoxdur. Tacı müəllim, yolunuz düşsəydi, bu dünyaya bir də gələrdiniz, yoxsa mahnada deyildiyi kimi? Yolum düşsəydi, gələrdim 100%. Yenə də bu həyata gələrdim. Gələrdim, amma eləmədiklərimi eləyərdim də. Yəni, gənc yaşlarımda eləmədiklərimi deyirəm. Mən indi nətər gənc ola bilərəm ki, o qeyri mümkündür, amma... Təbrikləri verək, elə veriş gedə-gedə, onların ad günləri də, onları da təqdim edək, ad günləri mübarək olsun. Sonra, həyatdan qorxduğunuz nə olub? Hansı şeydən qorxmuşsunuz? Sevdiyim insanı itirməkdən. Doğmalarınızı da? Doğmalarımı itirməkdən qorxmuşam həmişə. Və yaxud da, belə deyək, bir məclisə getmişsiniz. Görmüşsünüz ki, orada başqa bir oxuyan da var, mikrofonu qoyub çıxmışsınız. Elə bir hal olub sizdə? Elə hal olubdur. Olub. Hə, olubdur. Görmüşəm ki, o yox sayılan bir oxuyanı məndən üstün bildilər. Mən də çıxıb getmişəm, zəng eləyib demişəm, daha önce getdim. Mənlik deyil ora. Gecdi, hə. Bəs elə bir məclis olubdur, ümumiyyətlə, gedə bilməmişsiniz. Ya xəstə olmuşsunuz, ya da işiniz çıxıb. Başqasını öz yerinizə göndərmişsiniz ki, bu elə mənim etdiyim edəcək o toyda. Yox, elə bir olub ki, məsəl üçün mən həqiqətən də ora gedə bilməmişəm. Məclis siyasi məsələn özü deyib ki, onda gələ bilmirsiniz yerinizə bir müəyyənli məsləhət. Mən də məsləhət vermişəm. Kimi? Məsələn, vermişəm, demişəm ilkini, nadiri, məsələn, etiramı, məsəl üçün olubdur elə. Oxuyanlardan kimisə məsləhət bilmişəm, o da götürür. Tacı mənim, indi kimin zamanıdır, zamanəsidir? İndi? Aha. Nə var ədə desiniz? İnsanlar var ədə desiniz? Elə müğənnilərdən. İndi kimin zamanəsidir? Valla indi bilirsiniz... Oxuya bilməyənlərin? Mən deyərdim, hə. Mən deyərdim ki... Yox, oxuya bilməyənlərdən əcəldik. Yəni... İnsanların zövqünü elə körüyüblər ki, 60-70% körüyüblər. Yəni, burada indiki zamanda elə çox da belə əcdaha oxumaq ehtiyac deyil. Bir belə oldu, bir şey yox. Bir belə səsin var, vəssalama. Moda da minirsən, hər şey olur. Çünki hamısı kompüterlə olan şeylərdir. Bayaq reklam arası dediniz ki, Şəbnəm xanım mən vaxtımdakı Şəbnəm xanım deyil. Nə idi o vaxtımızda olmayan Şəbnəm xanım? Mənə dediniz, mənə. Bu bilirsən nədir? Qan salacaq. Qan salacaq. Nə idi o? Mən artıq Zahara inanmıram ki. İnanmıram. Amma həyatda o qədər... Niyə hər bir çətinliyin olanda, hər bir xoş günün olanda mənə zəng eləyirsən? Həyatda o qədər gözəl insandır. Bak, Zahara yanına ağzınıza nəsə qaçırmaq. Gör nə deyir, gör nə deyir, siz deyir. Mən Gürcüstanda, Rusiyada, el şənliyində oluram. Ən çox da qoca arvatlar maraqlanır bundan, nənələr. Deyirlər ki, ay qızım, o zaur niyə elə dedi sənə? O zaur niyə belə dedi sənə? Deyirəm, nənə, o qədər gözəl oğlandı, o qədər yaxşı oğlandı. Onun qulağına nə deyirlər, onu deyir. Efirdə dəl olur bu. Efirdə də. Amma həyatda o qədər gözəl insansan, zaur. Bilirsən, məsləhətimiz də olur, bir şey olur, deyirəm, zaur, bu belə olsa yaxşıdır mı? Təbii, təbii. Sözləşirik. Amma efirdə sən niyə beləsən? Niyə şir olursan, pələng olursan, zamanın üstə düşürsən, ha? Bu da sənin işindir, mən anlayıram. Gəl görək, Şəbnəm xanım. Çox vaxtı deyirəm elə. Sizin xətirinizi mən dünyaya qədər çox istəyirəm. Həmçində, əzizdir. Siz mərd xanımsınız. Çünki mən o vaxtlar tələbələrə pul verirdim. 52 tələbəyə biz müğənnilərdən və yaxud da dostlardan pul yığdıq, illiklərini köçürdük. Xanıma dedim, mərdliyini orada gördüm, çıxartdı, dedi ki, Zaur, bu bunu. Özlə, ən bahalı, indi olur da 2000-3000, ən bahalısını buna verdirdi. Dedim, sən hazırdım dostlar. Elə düşünürsən məni. Gəl görüm.